Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev sentyabrın 19-unda Heydər Əliyev adına Bakı Dərin Özüllər Zavodunda Abşeron yatağının dəniz əməliyyatlarının təməl qoyma mərasimində iştirak edib. Prezident burada televiziya jurnalistlərinə geniş müsahibə verib. Həmin müsahibədə o ölkə iqtisadiyyatı, Dağlıq Qarabağ məsələsi, Ermənistanın yeni müharibə hazırlıqları, yeni təxribatları ilə bağlı məsələlərə xüsusi yer ayırıb. Müsahibə ölkə ictimaiyyəti və siyasi düşərgələr tərəfindən böyük maraqla qarşılanıb. Mediada bu ictimai marağı və əhəmiyyəti nəzərə alaraq dövlət başçısının müsahibəsinə geniş yer verməkdədir. Prezident İlham Əliyevin hadisə xarakterli müsahibəsində bir məqam diqqətimizi çəkdi. Fikrimizcə burada Prezident Azərbaycanın xüsusi xidmət orqanlarının fəaliyyəti haqqında şifrəli mesaj verib. O həm ictimaiyyətə, həm də oponentlərinə, düşmənlərimizə xitabən biz bilirik bizim ətrafımızda nələr baş verir, bizim xüsusi xidmət orqanlarımız çox səmərəli işləyirlər deyib. Videodan da göründüyü kimi bu ümumi ismarıcıdan sonra Prezident bundan artıq deyə bilmərəm deyə sirli şəkildə gülümsüyür və qalib əda ilə başqa mövzuya keçir. Burada həm dosta, həm də düşmənə verilən hər kəsin öz payını götürə biləcəyi önəmli mesajların olduğu şübhəsizdir. Prezident öz iqtidarının mühüm bir elementini təsadüfən bu cür səxavətlə tərifləməz. Önəmli bir fəaliyyət, xüsusi bir nəticə olmasaydı, ondan razılığını bu cür açıq ifadə etməzdi. Regiondakı gərgin vəziyyət son aylarda Ermənistan silahlı qüvvələrinin aktivləşməsi və bəzi dövlətlərin Azərbaycanla bağlı oyunları fonunda Prezidentin bu mesajları nələrdən xəbər verir? Onun demədikləri hansı gələcək hadisənin anonsudur? Təqdim edəcəyimiz videoda bu və digər suallara cavab tapmaq mümkün olmayacaq, lakin həmin mühüm məqamla ayrıca tanış olmaq imkanımız var. Musavatkun müsahibənin sözü gedən hissəsini oxuculara təqdim edir. Biz bilirik bizim ətrafımızda nələr baş verir, bilirik və bilməliyik. Bizim xüsusi xidmət orqanları çox səmərəli işləyirlər, həddindən artıq səmərəli işləyirlər. Bu qədər deyə bilərəm, bundan artıq deyə bilmərəm.